Hər kəsə salam dostlar. Bildiyiniz kimi Azərbaycanda ölkə daxilində və həmçə halda başqa yerlərdə çoxlarımızın nömrələri bloqa düşür. Yəni WhatsApp-dan istifadə edə bilmirik, spama düşür. Bunu necə çıxartmaq olar? Onu əksəriyyətimiz bilmirik. Demək olar ki 90% biz bilmirik. Sadəcə onun bir variantı var. İndi mən göstərəcəm onu necə blokdan çıxartmaq olar. Əgər siz də mənim dediyim qaydada eləsasaz, siz də rahat bir şəkildə blokdan çıxarıb təkrar istifadə edə bilərsiniz. Bunun əslində səbəbi çoxdur. Səbəblərdən birincisi də bizim WhatsApp Plus işlətməməyimizdir. Çox nömrələrdə WhatsApp Plus istedənənin nömrələri avtomatik bloka gedir və geri bir də adi WhatsApp açmaq olmaz. Ancaq bunu biz həlli yolu var. Həlli yol da sadəcə WhatsApp-a geri bildirim göndərməkdir. Bunu necə düzgün qaydada eləmək olar? İndi göstərəcəyəm görüntülü bir şəkildə. Siz də mənim göstərdiyim kimi eləyib rahat bir şəkildə WhatsApp-ı blokdan çıxarıb spam-dan çıxarıb təkrar aktivləşdirə bilərsiniz. Bu bir neçə gün çəkir, yəni geri bildirim gəlməyi Yəni sız razı ora mesaj yazmaqdan, bildirim göndərməkdən sizin WhatsAppınız açılmır. Sadəcə bir neçə gün gözləməyə düşür. Yəni bu biraz vaxt alan bir şeydir. Bunun başqa bir üsulu yoxdur. Sadəcə bu göstərdiyim kimi olacaq. Yəni başqa bir üsulnu atmayın. Bir variantı var. Onu da açılma ehtimalı dostlar 70-80%, yəni 100% garantisi yox ki, bu da açılazlı. Amma yenə də mən göstərirəm ki, sizə baxın, sadəcə videonu ya yığdırıb irəli-irəli baxmayın da ki, videonu atlanmayın ki, hərf-hərfinə eləyib siz də rahat bir şəkildə WhatsApp-ı kitədə bilərsiniz. Nə isə, keçək videomuza və əgər video da faydalı olsa dostlar, kanalıma abunə olub bildirişləri də açın ki, belə videoları qaçırmayasınız. Bunun üçün Google-da WhatsApp-a ulaşın yazıb axtarışa veririk. İlk çıxan sayta daxil olub bizimlə əlaqə keçin yuxarıdakının üstünə klikləyirik. Kliklədikdən sonra aşağı düşüb Birinci boşluğa telefon nömrəmizi yazırıq. Məsəl üçün. Yazdıqdan sonra qabağına 0 yazmırıq, sadəcə 50 yazıb nömrəmizi, və ya da 51, 51 yazırıq. Bura aşağı elektron poçtumuzu daxil edirik, əgər varsa, yoxsa Gmail-i daxil eləmək olar. Çünki WhatsApp geri bildirimini həmin elektron poçta və ya da Gmail-ə göndərəcək. Məsəl üçün. Aşağı təkrar yazırıq. Və burada telefonumuzun Androidimi iOS-umu burada klikləyirik. Biz Android olsun, Android seçdim. Və burada aşağıya mesajımızı yazırıq. Ancaq bu Çinçinlər azı Azərbaycan dilini bilməzdiyi üçün Google Translate-dən Azərbaycan dilini İngiliscəyə tərcümə edib, kopyalayıb bura yapışdırırıq. Bura yapışdırırıq yazdığımız əvəcidan sözü. Buraya yazdıqdan sonra ən aşağı düşüb sonrakı addım sözün üstünə klikləyirik. Kliklədikdən sonra burada soruyu göndər sözün üstünə təkrar klikləyirik və soruğumuz göndərildi. Və bizə də geri bildirmə həmin gün yazdığımız Gmail və ya elektron poçta geri göndəriləcək. Bundan sonra WhatsAppınız təkrar aktiv olur və təkrardan qeydiyyatdan keçib rahat şəkildə gülə-gülə işlədirik. Video faydalı olsa, dostlar, kanalıma abunə olun, bəlişləri açın, videonu paylaşın ki, belə videoları daha çox insan görsün. Sağ olun, salamat qalın.